Hər vaxtınız xeyir, Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Bugünün əsas xəbərləri. Türkiyənin iqtidarlı jurnalisti azad edilir. Demokratlar Virginia'da Kentucky'də qalib gəlib. Tofiq Zülfiqarov danışıqlar heç nə dəyişmir. Türkiyə məhkəməsi 2016-cı ildə ölkədə çevriliş cəhdi ilə əlaqəsi olduğu iddia edilərək həbs edilmiş iki tanınmış jurnalistin şərti olaraq sərbəst buraxılması haqqında qərar verib. Anadolu Xəbər Agentliyinin verdiyi məlumata görə terrorçu qrupa kömək etdiklərinə görə müvafiq olaraq 10 il yarım və 8 il 9 ay müddətində cəza çəkən Əhməd Altan və Nazir İcaq pazartəsi axşam saatlarında həbsxanadan çıxıb. Onların hər biri çəkdiyi 3 il həbs müddətindən azad edilib və hər ikisinə ölkəni tərk etməmək barədə göstəriş verilib. Jurnalistlər Ankaranın Rəcəb Tayyip Erdoğana hədəf alan çevriliş cəhdini təşkil etməkdə ittiham etdiyi Birləşmiş Ştatlarda yaşayan müsəlman din xadimi Fətullah Gülənlə əlaqədə günahlandırılırdı. Türkiyədə tanımış ziyalılar olan Altan və Əli Çak 2018-ci ildə ömürlük həbs cəzasına məhkum edilmişdilər. Lakin Apellyasiya Məhkəməsi bu ilin iyul ayında hökmün ləğv edilməsi haqqında qərar çıxarıb. ABŞ demokratları çərşənbə axşamı Kentucky ştatında Prezident Donald Trump'ın dəstəklədiyi Respublikaçı qubernator üzərində qələbə çalıb. Virginia'da isə onlar ştatın qanunverici orqanının nəzarətini ələ keçirib. Çərşənbə axşamı Mississippi və New Jersey daxil olmaqla 4 ştatda keçirilən seçkinin nəticələri gələn il keçiriləcək prezident seçkisinin nəticələri ilə bağlı proqnozları verə bilər. Kentucky'də seçkidən bir gün öncə Trump'ın Respublikaçı qubernatoru Matt Bevinə dəstək məqsədi ilə seçki mitinginə iştirak etməsinə baxmayaraq, Demokrat baş prokuror Andy Beshear onun üzərində qələbə çalıb. Trump bazar ertəsi 2016-cı ildə 30% daha çox səslə qələbə qazandığı Kentucky'nin Lexington şəhərində çıxış zamanı seçicilərə deyib ki, onlar Bevinə yenidən seçməlidir, çünki əks təqdirdə ekspertlər deyəcək ki, prezident dünya tarixində ən böyük məğlubiyyət uğradı. Seçkinin nəticələri Kentucky'də böyük dəstəyə malik Trump üçün böyük məyusluq olsa da, Bevinin məğlubiyyətinə səbəb onun ştatda populyarlığının azalmasıdır. Rəy sorğuları göstərir ki, o həmkarları ittifaqları və müəllimlərə qarşı mübarizəsindən sonra ölkədə populyarlığı ən az olan qubernatora çevrilib. Beşərin qələbəsi demokratların gələn ştat seçkilərində namizədliyini yenidən irəli sürən Senatın Respublikaçı lideri Mitch McConnell-ı məğlub edəcəklərinə dair ümidlərini artıra bilər. Bevin çərşənbə axşamı seçki mitingində məğlubiyyətini qəbul etməyib və buna səbəb olaraq bəzi qanun pozuntularını göstərib. Bu arada isə demokratlar ştatın qanunverici orqanın hər iki palatasında əksəriyyəti ələ keçirib. Bununla partiya son 25 ildə ilk dəfə olaraq ştat hökumətinin tam nəzarətinə malik olacaq. Mississippi-də Respublikaçı leytenant qubernator Ted Reeves silah qanunlarını dəstəkləyən və abort haqlarına qarşı çıxan mötədil demokrat baş prokuror Jim Hood-a qalib gəlib. Reeves də Bevin kimi Trumpın 2016-cı ildə qalib gəldiyi ştatda Trumpı dəstəkləyir. Prezident ötən həftə orada Reeves-lə birlikdə seçki mitingində iştirak etmişdi. New Jersey-də demokratların ştatın qanunvericilik orqanının aşağı palatası olan Baş Assambleyada çoxluğu qoruyub saxlayacaqları gözlənilirdi. Virginia-dakı seçkiyə hər iki partiyadan böyük diqqət və pul ayrılıb. Demokratların öndə gedən namizədi sabiq vitse-prezident Joe Biden həftə sonu orada ştat səviyyəsindəki bir neçə namizədlə seçki kampaniyası aparıb. Respublikaçı vitse-prezident Mike Pence şənbə günü orada miting keçirib. Demokratlar partiyasından digər namizədlər, o cümlədən ABŞ senatorları Elizabeth Warren, Kamala Harris, Amy Klobuchar və Cory Booker də yerli namizədlərlə seçki kampaniyası aparıb. Yəmən hökumətinin Səudiyyə Ərəbistanının paytaxtı Ər-Riyadda Cənubi Keçid Şurasının nümayəndələri ilə çərşənbə axşamı Riyad sazişini imzalaması ilə son aylarda Yəmənin cənubunda silahlı qarşıdurmalara rəsmən son verilib. İmzalama mərasimində Səudiyyə Ərəbistanının Vəliəhd Şahzadəsi Məhəmməd bin Salman Əl-Səud və Yəmən Prezidenti Əbdürrəbu Mənsur Hadi iştirak ediblər. Ər-Riyad sazişinə əsasən Yəmən hökuməti 7 gün ərzində müvəqqəti paytaxt Ədənə qayıdacaq. Yəməndəki bütün hərbi qurumlar Daxili İşlər Nazirliyi və Müdafiə Nazirliyinin vahid səlahiyyətindədir. Yəmən personalın cənub və şimal vilayətləri arasında bərabər bölündüyü səmərəli bir hökumət təşkil edəcək. Hadi sosial mediada bildirib ki, müqavilənin imzalanması ölkənin birləşdirilmiş yeni Yəmənə doğru irəliləməsinə işarədir. Birləşmiş Millətlər Təşkilatının Yəmən üzrə xüsusi nümayəndəsi Martin Griffith razılaşmanın sülhsəylərində əhəmiyyətli bir addım olduğunu söyləyib. Yəmənin Husi üsyançılarının 2014-cü ildə paytaxt Sənə şəhərini ələ keçirməsi nəticəsində Hadi Səudiyyə Ərəbistanına sığınmağa məcbur edilmişdi. 2015-ci ildə Səudiyyə Ərəbistanının başçılıq etdiyi çoxmillətli koalisiyanın dəstəyi ilə Hadini dəstəkləyən hökumət qüvvələri və qəbilə döyüşçüləri Ədən vilayətini geri alıb.
2017-ci ildə Hadi tərəfindən devrilmiş Ədənə əyalətinin keçmiş qubernatoru Aydaras Əl-Zubaydi, Yəmənin cənubundakı 26 qəbilə hərbi və siyasi lideri birləşdirərək ölkənin cənub bölgəsi üçün müstəqilliyinə nail olmaq məqsədi ilə Cənubi Keçid Şurasını yaradıb. O vaxtdan bəri Yəmən hökuməti və Cənubi Keçid Şurası qüvvələri arasında dəfələrlə şiddətli döyüşlər baş verib. Azərbaycanın keçmiş Xarici İşlər Naziri Tofiq Zülfiqarov Amerikan səsinin müsahibəsində Ermənistan-Azərbaycan münaqişəsinin nizamlamasında son durum Azərbaycan-ABŞ münasibətlərindən danışıb. ABŞ Konqresində Dağlıq Qarabağın erməni icmasının lideri Masis Mayliyanın çıxış etməsinə münasibətiniz necədir? Birincisi, onu qeyd eləmək lazımdır ki, belə bir məfhum çoxdandan yoxdur, yəni Dağlıq Qarabağın icması. Əslində qalsa, bu cür adamlar işğalçı administrasiyanı təmsil edirlər və onların Paşinyan öz bəyanatında qeyd etdiyi kimi heç bir fərq yoxdur. Ermənistandır bu, yoxsa işğal olmuş ərazilərdir. Çünki bu ərazilər əslində qalsa Ermənistan tərəfindən təşkil işğal olunublar və idarə olunurlar. Və bu baxımdan bu və digər adamı Konqresə göndərmək, orada diaspor vasitəsilə bu və digər görüşləri təşkil eləmək, biz açıq deməliyik ki, bu bir mənalı Ermənistanın xarici siyasətdə beynəlxalq ictimaiyyəti aldatmaq üçün addımlarıdır. O ki, qalır bu hadisəyə qiymət verilməsi, onu qeyd eləmək lazımdır ki, bəzən bizdə bu və digər hadisələ ictimaiyyət həddindən artıq böyük önəm verir. Amma Konqresin təcrübəsini nəzərə alsaq, biz görəcəyik ki, Konqresdə 6 ya 8 dənə bina var. Onların binaların çoxunda Konqresli məhəllələrin ofisləri var. Və bu və digər binada hansısa ictimai tədbir keçirmək adi bir haldır. Bu konqresdə siz kimi istəyirsiniz, rast gələ bilərsiniz orada və onlara bu və digər maliyyədən sonra tədbiri də təşkil eləmək problem deyil. Azərbaycan tərəfi bu çıxışdan sonra ABŞ tərəfinə etiraz notası təqdim edib. Sizcə bu hadisə Azərbaycan-Amerika əməkdaşlığına hansı təsirlər edə bilər? Hesab eləyirəm ki, bu düzgün addımdır. Biz bu cür hadisələrə göz yummamalıyıq, amma həddindən artıq da şişirtməməliyik. Çünki əsas məqsəd, bu tədbirlərin əsas məqsədi ilk növbədə Azərbaycan və Ermənistanın ictimaiyyətidir. Mən sizə inandırım ki, Amerika Birləşmiş Ştatların özündə bu tədbir barəsində heç bir qəzetdə bəlkə də heç bir məlumat keçməyib və Amerika Birləşmiş Ştatların ictimaiyyəti heç xəbərləri yoxdur ki, bu cür adam gəlib orada 1-2 saatlıq nəsə deyib ya deməyib. Yəni, əsas ünvan bu cür tədbirlərin bizik və hər şey ondan asılı olacaqdır ki, biz buna necə münasibət bəsləyək. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən sizə görüş saatlarını sağollaşıram. Siz isə bizə həmişə olduğu kimi Amerikanın səsi.org-da izləməyə davam edin. Sağ olun, salamat qalın.